Baxın, bugünkü dərsimiz Arximed qüvvəsidir. Arximed qüvvəsi mayelərə və qazlara, cisimləri batıranda onlara maye və yaxud qaz tərəfindən itələmə qüvvəsi meydana çıxır. Məsəl üçün, taxtanı batırırsınız, batırmaq olmur. Hə, batırırsan, görürsən, taxta özü çıxır, itələnir yuxarı. Və yaxud topu batırırsan, onu da batırmaq olmur. O top da qalxır yuxarı. Bax, həmin o itələmə qüvvəsi adlanır Arximed qüvvəsi. Arximed qüvvəsi alimin şərəfinə Arximed qüvvəsi adlanır. İlk dəfə həmin qüvvəni kəşf edən alim Arximed olur. Və Arximed qüvvəsi istiqaməti həmişə yuxarıyadır. Həmişə də cismin batmış hissəsinin mərkəzinə tətbiq olunur. Arximed qüvvəsinin istiqaməti həmişə yuxarıdır və batmış cismin batmış hissəsinin mərkəzinə tətbiq olunur. Arximed qüvvəsini 3 üsulla hesablamaq olar. Birini bizə sağ olsun göstərib Arximed özü J ro maye V cisimdən və yaxud bunu batan cismin batan hissəsi kimi də yazırlar. Belə də yaza bilərsiniz F Arximed bərabərdir J ro maye V batan. Amma J ro maye əgər cismin bütün hissəsi batırsa J ro maye V cisim kimi də yaza bilərsiniz. Bu düsturun özəlliyi nədən ibarətdir? Bu düstur bizə göstərir ki, Arximed qüvvəsi nədən asılıdır, nədən asılı deyil. Baxın, düstura daxil olan kəmiyyətlərdən asılıdır. Mayenin sıxlığından asılıdır. Maye cismin həcmindən asılıdır, özdə düz asılıdır. Amma asılı deyil nədən? Asılı deyil cismin sıxlığından, yəni belə suallar düşür cismin sıxlığından, bir də mayenin həcmindən. Yəni, mən bura əlavə maye töksəm, doldursam qabıla, burada Arximed qüvvəsi dəyişməyəcək, eyni qalacaq. Və bu düsturun özəlliyi ondan ibarətdir. Mənə göstərir ki, Arximed qüvvəsi nədən asılıdır? Belə, bu bir düsturumuz. İkinci üsul necə hesablanır? İndi onu da göstərəcəm sizə. İkinci üsulu hesablamaq üçün bizə dinamometr lazımdır. Götürürük bir dənə dinamometr. Bu dinamometrin köməyinə cismin havadakı çəkisini və yaxud bəzən deyirlər ki, vakumdakı çəkisini müəyyənləşdiririk. Tutaq ki, o vakumdakı çəkisini P0-dan işarə edir. Tutaq ki, bizə baxdıq 5 newton elədi. Sonra götürürük həmin cismi, salırıq mayenin içərisinə, tam batırırıq mayenin içinə və orada onun çəkisini dinamometr vasitəsilə ölçürük. Həmin cismin mayədəki çəkisini P ilə işarə edirlər. P0 nə oldu? Vakumdakı çəkisi ya da ki, vakum olmadı. İndi biz hava da deyirik. Vakumdakı ya da ki, havadakı çəkisi. P isə cismin mayədə çəkisi. Yəni, bu cismi aid deyil. Cismin mayədəki çəkisi. Hesab eləyək ki, bu da bizə oldu. Tutalım. Olsun 3,5 newton. Nə görürük? Görürük ki, cismin mayədəki çəkisi azalır. Nə qədər azalır? Arximed qüvvəsi qədər. İstənilən cismi mayəyə salanda, onun mayədəki çəkisi Arximed qüvvəsi qədər azalır. Buradan belə çıxır ki, Arximed qüvvəsini tapmaq üçün P0-dan P-ni çıxmaq kifayətdir. Məsəl üçün, 5-dən 3,5-i çıxıram, alıram ki, Arximed qüvvəm 1,5 newtondur. Bax, bu belə. Bu ikinci üsulumuz. Keçik üçüncü üsula. Üçüncü üsul nədir? Üçüncü üsulda təcrübə yolu ilə hesablanır. İndi mən sizə deyəcəm, onu necə hesablayırlar. Məsəl üçün, bir qab götürmüşük. Bu qabı ağız-bağız doldurmuşuq suyla. Ağız-bağız. Və qabın burada yeri var ki, buradan su axa bilsin başqa bir qabın içinə. Bax, bu qabı da qoydum, başqa bir qabı da burada qoydum. Bu ağız-bağız doldurulub. Bax, burada belə bir formada ağzına qədər doldurmuşam mən bunu. Götürürəm cismi, salıram, bax bu mayenin içərisinə. Nə baş verəcək bunu içinə salanda? Su daşacaq. Su daşacaq, bax bura tök, müəyyən qədər su çıxacaq buradan. Bax bu qədər su tökülür. Özdə bura tökülən suyun həcmi, bax bu mayenin həcmi, cismin həcminə bərabər olacaq. Cism tövb batıbsa bütün həcminə. Hansısa hissəsi batıbsa o batan hissəsinin həcminə bərabər olacaq. Və bu tökülən maye var, bu mayenin çəkisi, mayenin çəkisi. Bunu mən PM ilə işarə edeyim. O da Arximed qüvvəsinin qiymətini verir. Məsəl üçün, bizə məsələlərdə deyir ki, 5 litr tutaq ki, su dağıldı. Sıxışdırıb çıxartdılar 5 litri.
Onda bilirik ki sudursa, suyun kütləsi ilə rho v-nə hesablanır, elə 5 kiloqramdır, yenə suda belə olur. Hə, onda mg ilə sadəcə mayenin ya da ki m bərabərdir rho v ilə Arximed qüvvəsini mayenin çəkisi kimi, rho vj kimi, rho maye v maye j kimi hesablaya bilərsiniz. Yəni 50 newton deməli 50 newton deməli bu Arximed qüvvəsi qiymətə malik olacaq. Bu üçüncüsüdür. Sıxışdırılıb çıxarılan mayenin çəkisinə bərabərdir. Bu da üçüncü üsulumuz. Arximed qüvvəsini sıxışdırıb 5 kiloqram su dağılıb deyəndə deməli burca 50 newtondur. 3 kiloqram su dağılıb deyəndə bu deməli 30 newtondur. 2 kiloqram kerosini dağıtdı 20 newtondur. Amma fikir verin, sıxlıqla həcmlə versə onun kütləsini hesablamalısınız rho v düsturu ilə. Bu belə. Bu sizə aydındır hər halda. İndi keçək üzmə şərtlərini mən sizə deyim. Üzmə şərtləri nədir? Deməli mayenin daxilində cismə iki qüvvə təsir göstərir. Bunlardan biri ağırlıq qüvvəsidir, hansı ki başa düşürsünüz ki aşağıya doğru yönəlir. İkincisi həmişə yuxarı yönələn Arximed qüvvəsidir. Bu qüvvələrin qiymətinə görə bu cisim ya yuxarı hərəkət edər, ya aşağı hərəkət edər, ya da ki sarazlıqda qalar. İndi baxaq görək hansı halda nə olur? Gəlin hesab eləyək ki ağırlıq qüvvəsi Arximed qüvvəsindən böyükdür. Onda başa düşürük ki, cisim başlayacaq batmağa, aşağıya doğru başlayacaq hərəkət etməyə və cisim batacaq. Bu şərt daxilində cisim batır. Burada həmçinin biz yaza bilərik ki, cismin sıxlığı mayenin sıxlığından böyük olanda da cisim batır. Məsəl üçün, suyun sıxlığını hamınız bilirsiniz, 1000-dir. Mıxın sıxlığı, mıx axı dəmirdir, təxminən 7800 olur. Mıxı suya salanda, biraz yaxından çək də. Mıxı suya salanda nə baş verir? Batır. Baxırsınız, deməli cismin batıb batmadığını nədən biləcəksiniz? Cismin sıxlığı, əgər suyun sıxlığından, mayenin sıxlığından böyüdürsə, bu cisim batır. Cisim batanda müəyyən bir təcillə batacaq. Çünki burada əvəzləyici qüvvə yaranır. Həmin təcili tapmaq üçün biz nə edəcəyik? Bax, M cisim, əvəzləyici qüvvə M cisim vur A olacaq. Bərabər olacaq, ağırlıq qüvvəsindən nə edəcəm? Arximed qüvvəsini çıxacaq. Burada M cismi, Rho cisim, V cisim kimi də yaza bilərik. Düzdür, açdığımda mən Rho cisim, V cisim kimi açdım. Ağırlıq qüvvəsində M cisim, J kimi aça bilərəm. Hətta M cismi bir dəfəlik açım, Rho cisim, V cisim yazın. Çıxılsın Arximed qüvvəsinin qiyməti J, Rho, maye, V cismidir. Yazıram J. Rho, maye və cisim. İndi bura baxın. Hansı kəmiyyətlər eynidir? Cismin həcmləri eynidir. Onlar islah olunacaq. Çıxartacaq mötəzə xaricdən, onlar islah olunacaq. İndi hər tərəfi rho cismə bölsəm, məndə nə qalır? A bölək, A ilə rho cisim getdi ixtisara, burada rho cisim getdi ixtisara qalır J, burada qalır J, rho, maye böl rho cisim. J-ni çıxardım mötərzə xaricinə, məndə qalır 1 çıxaq, rho maye böl, rho cisim. Bax, bu bizdə batma təcilidir. Bax, bu batma təcilidir. Bu sizin yadınızda qalsın. Bu birinci hal. Deməli, əgər ağırlıq qüvvəsi, Arximed qüvvəsindən böyük olarsa, əgər cismin sıxlığı, mayenin sıxlığından böyük olarsa, cisim batır və o zaman batma təcilində biz hesabladık. Yenə də gələk mən şəkli çəkməzdim. Yenə də cismin, suyun daxilində cismə, yenə də iki qüvvə təsir edir. Biri ağırlıq qüvvəsi, biri Arximed qüvvəsi. İndi hesab eləyək ki, indi ikinci şərtimizə baxaq. Hesab eləyək ki, ağırlıq qüvvəsi ilə Arximed qüvvəsi bir-birinə bərabərdir. Onda nə olacaq? Bu hal üçün siz deyə bilərsiniz ki, cismin sıxlığı da mayenin sıxlığına bərabərdir. Və bu zaman cisim mayenin içində üzür. Cisim mayenin içində üzür. Bax, bu hal üçün. Yəni, cisim bütünlüklə mayeyə batır. Yəni, batan isə cismin həcminə bərabər olur. Bax, bütünlüklə batır, qalır onun içərisində. Burada heç bir təcil yaranmır, tarazlıqdadır. Və üzür sözü, burada üzür sözü, açar sözlərdən biridir. Məsələ həllində də, üzür sözünü eşitəndə açar sözdür.
Arximed qüvvəsini o zaman ağırlıq qüvvəsi kimi hesablaya bilərsiniz. M cisim J kimi. Məsəl üçün deyir 5 kilogramlıq cisim mayedə üzür, kerosində üzür. Kerosinin sıxlığını da verir. Nə bilim cismin həcmini də verir. Özümüzü öldürmürük. Sadəcə 50 Newtonla bunu tapacaqsınız. Yəni üzür sözü burada bu çox böyük bir önəm daşıyır. Bu sizin yadınızda qaldı. Deməli əgər ağırlıq qüvvəsi Arximed qüvvəsinə bərabərdirsə, deməli cismin sıxlığı maye sıxlığına bərabər olur və batan hissədə bütünlüyə batır. Məsəl üçün mən bir şey deyim. Taxtanı götürək. Bax taxtanın sıxlığı 800-dür. Kerosinin də sıxlığı 800-dür. Taxta ona görə kerosinin içində batır. Əvvəllər, yəni belə kimyəvi işləmələr olmayanda hindi kimyəvi üsullarla taxtaları qurtlardan təmizləyiblər. Sonra tikinti üçün göndərirlər. Əvvəllər şalvanları saxlayırdılar çənlərdə kerosinin içində. Ki onun içində bütün qurtlar ölsün. Özdə o ən yaxşıdır. Bir iki aya, üç aya yaxın, ən azı bir ay orada o saxlanılırdı. Bütün qurtlar orada ölürdü onların içində, sonra ucaqlardan taxta düzəldirdilər. Hə, bax ona görə də köhnə taxtalar daha kimyəvi üsuldan da yaxşı deyə, onlar daha belə deyə də qurt onlara yaxın düşmürür, orada heç bir şey yox deyir, qurt əmələ gəlsin. Üçüncü şərtimiz, yenə də bu şəkli yadımdan çıxartdım, sildim. Arximed qüvvəsi bu dəfə böyük olacaq ağırlıq qüvvəsindən. Nə baş verər bunda? Onda... Bəli, cisim başlayacaq yuxarı hərəkət etməyə. Bunun üçün həmçin yaza bilərik, cismin sıxlığı mayenin sıxlığından kiçikdir. Məsələn, taxta. Taxtanın bəyad edik sıxlığı 800-dür taxta. Suyun sıxlığı 1000-dir. Nə qədər salırıq içəri, o qədər çıxır yuxarı. Nə qədər salırıq içəri, o qədər çıxır yuxarı. Bu zaman cismin bir hissəsi, cisim başlayacaq qalxmağa yuxarı, gəlib çatacaq burada, burada dayanacaq. Amma bir hissəsi batır. Bir hissəsi batır. Və o yenə də üzür. Bataraq mayenin üzündə üzür. Amma qalxana qədər ağırlıq qüvvəsi, Arximed qüvvəsinə bərabər olur. Hə, batana qədər, deməli, qalxana qədər ağırlıq qüvvəsi, Arximed qüvvəsinə bərabər olur. Və qalxanda artıq bunlar tarazlaşıblar. Yoxsa bu başlayar belə davam edir etməyə, havaya qalxar. Deməli, tarazlaşıblar ki, burada qalır. Deməli, qalxan halda artıq yenə də ağırlıq qüvvəsi bu hissədə Arximed qüvvəsinə bərabərdir. Cismin müəyyən bir hissəsi bataraq üzür. Onda yenə Arximed qüvvəsini necə hesablaya bilərsiniz? Bəli, yaxud da ki, MJ ilə də hesab, cismin ağırlıq qüvvəsi kimi hesablaya bilərsiniz. Çünki üzür sözü var. Üzür sözü. Məsəl üçün, bizi çaşdırmaq üçün məsələlərdə biz nə deyirlər? Deyirlər ki, 2 kilogramlıq kütləli cismin 4-də 1 hissəsi batıb üzür. Hə, indi uşaq da başlayır 4-də 1-in tapmağa, nə iləmə? Ehtiyac yoxdur. Üzür sözünü gördünüz, MJ-nə hesablayın. 20 newton. Vəssalam, qaldı getdi. 20 newton. Burada qalxana qədər qalxma təcili yaranır. Qalxma təcilində burada Arximed qüvvəsi böyükdür. Yəni biz yazacağıq M cisim A bərabərdir. F Arximed çıxılsın ağırlıq qüvvəsi, yəni M cisim. Burada bayaqki, mən çıxartmıram, bayaqki təcil düsturunun tərsi alınacaq. J-ni vuracaq, çünki dəyişdirilir də yerini. Romayı bölək, ro cisim çıxaq bir. Bu qalxma təcili olur bizdə. Bu da sizə aydındır hər halda. Növbəti məsələ nədir? Növbəti məsələ bu batma hissəsindən danışdıq. Bu da çox maraqlı bir hissəsidir. Bu batan hissənin, neçədə bir hissəsinin batmağı ilə biz ya mayenin sıxlığını, ya da cismin sıxlığını müəyyən edə bilərik. Onun üçün bu düsturdan istifadə edirik. V batanın V cismə nisbəti bərabərdir ro cismin ro mayeyə nisbətinə. Məsəl üçün, mənə baxıram şəkildə görürəm ki, 2-də 1 hissəsi batır. Mən başa düşürəm ki, 2-də 1 bərabərdir ro cismin və ro mayeyə. İndi baxıram, maye sıxlığını veribsə, mayenin sıxlığı ilə cismin sıxlığını tapıram. Cismin sıxlığını veribsə, cismin sıxlığı ilə mayenin sıxlığını tapıram. Baxırın, sonra burada ikinci maraqlı və vacib düsturlardan biri də budur. Məsəl üçün, P0 bölək F Arximed. Bərabərdir. Ro cisim bölək ro mayeyə. F Arximedin yerinə bayaqları biz belə bir düstur yazdıq. P0 çıxaq P. Bu düsturu başqa bir formaya da sala bilərik. P0 çıxaq P. Ro cisim bölək ro maye.
Bax, bu da ən vacib düsturlardan biridir. Məsələlərdə tez-tez bizim rastımıza gəlir. Son 2 ildir bu düstura aid qəbul sualları salırlar. Yəni bu düsturları unutmayın. Keçən qəbulda da hər ikisində də bu düstura aid Arximeddə sual salmışdılar. Bunlar belə. İndi keçək nəyə? Mən sizə nəyə deyəcəm? Keçək mən sizinlə bir şey də yadınıza salım. Deməli, tutaq ki, məndə Arximed qüvvəsi verilib J, Rho, maye ve cisim kimi tapırıq da, düzdür. Ve cisim tamamilə batıb suya. Tamamilə batıb suya. Yəni bütöv batıb. Batan isə hamısı. Onda mən V cismi axı hesablaya bilirəm M cisim böl Rho cisim kimi. Onda Arximed qüvvəsini mən belə hesablaya bilərəm. MJ, bu da M cismin kütləsidir. Rho maye böl Rho cisim. Yəni V cismin yerine M cisim bölü Rho cisim qoyuram. Bunu geçirdim qabağa. Və bu cümlədə Arximed qüvvəsini hesablamaq olar. Bir başa dayı qoyub yerine nisbətlərinə. Çox vaxt məsələlərdə bu nisbəti verirlər. Deyirlər ki, batan hissəsini verirlər. Baxaq, görürük ki, iki cisim var və bu cisimlər ipdən asılıblar. Və bu cisimlərə iplərdəki gərilmə qüvvəsini müqayisə eləmək lazımdır. İş onda var ki, cisimlər bu ipdən asılmasalar batarlar. Bu ip onları batmağa qoymur. Deməli, ağırlıq qüvvəsi Arximed qüvvəsindən böyükdür. Və onda gərilmə qüvvəsini tapanda, gərilmə qüvvəsini əvəzləyici qüvvə kimi tapırıq. Ağırlıq qüvvəsindən böyükdən kiçiyi çıxırıq. Ağırlıq qüvvəsindən Arximed qüvvəsini çıxacaq. İndi birinci hala baxaq. Məsələnin şərtində mənə deyir ki, bu cismin kütlələri eynidir, lakin həcmləri fərqlidir. Kütlələr eyni olanda ağırlıq qüvvəsini axı biz tapırıq MJ ilə. Bu o deməkdir ki, bunların ağırlıq qüvvələri artıq bərabərdir. Bu kütlələr şərti eyni olanda başa düşürük ki, ağırlıq qüvvəsi bərabərdir. Deməli, mən gərilmə qüvvəsini ağırlıq qüvvəsinə görə müqayisə eləməyəcəm. Müqayisə eləyəcəm Arximed qüvvəsinə görə. Arximed qüvvəsi də riyaziyyatdan bilirik də bu. Azalan, çıxılan fərq. Çıxılan olduğuna görə, çıxılan nə qədər kiçik olsa, fərq bir o qədər böyük olur. Yəni, mən Arximed qüvvəsini müqayisə eləsəm, gərilmə qüvvəsini də müqayisə eləyə biləcəm. Arximed qüvvəsini nəyə görə müqayisə eləyəcək? Cisimlərin bütün həcmi batıb. Deməli, J, Rho, maye, V cisimdən mən bunu fərqləndirəcəm. Hansının həcmi böyükdürsə, orada Arximed qüvvəsi böyük olur. Deməli, Arximed qüvvəsi 1, Arximed qüvvəsi 2-dən böyükdür. Deməli, gərilmə qüvvəsi kiçik olanda böyük olmalıdır axı. Deməli, T1 kiçik olacaq T2-dən. Bu aydındır. İndi ikinci şərt qoya bilər mənə. Bu dəfə deyir V-lər bərabərdir. M-lər isə fərqlidir. M1, M2-dən tutaq ki, böyükdür. V-lər bərabər olanda avtomatik Arximed qüvvəsi J-Rho-Maye V cisimdən hesablanır axı. Deməli, Arximed qüvvələri bunların nədir? Bərabərdirlər. Və o zaman ağırlıq qüvvəsinə görə mən baxacağım. Bax, bu düsturdan baxıram ki, mən bunu ağırlıq qüvvəsinə görə baxacağım. Və burada ağırlıq qüvvəsi azalan rolundadır. Nə qədər böyük olarsa, o qədər də gərilmə qüvvəsi böyük olacaq. Burada biz ağırlıq qüvvəsi MJ ilə olduğuna görə, M ilə düz asılı olduğuna görə ağırlıq qüvvəsi 1-də böyüdürsə, deməli T1 də T2-dən böyükdür. Bu belə. İndi ikinci. Bu dəfə yenə də cisimləri bağlayıblar, amma bu dəfə bağlamasalar, bunlar üzərlər səthə çıxarlar. Dənizdə gedirsiniz çimməyə ya, yer qoyurlar ki, bura qədər getmək olar. Orada onları nə ilə göstərirlər? Toplarla. Topları da iplə bağlayıblar. Bax, həmin məsələdir. Burada gərilmə qüvvəsi T1, burada gərilmə qüvvəsi T2. Amma burada artıq Arximed qüvvəsi böyükdür ağırlıq qüvvəsindən. Deməli, gərilmə qüvvəsi necə tapacaq? Arximeddən çıxmalıyıq ağırlıq qüvvəsini. Çünki böyükdən əvəzləyici qüvvəni tapanda böyükdən kiçik çıxırıq. Yenə də şərtlər dəyişmir. Yenə də mənə deyir, kütlələr bərabərdir, amma həcmlər fərqlidir. Kütlələr bərabər olanda ağırlıq qüvvələri nə olur? Eyni olur. Ağırlıq qüvvəsi 1, ağırlıq qüvvəsi 2-yə bərabər olur. Deməli, biz bunu ağırlıq qüvvəsinə görə müqayisə eləməyəcəyik, Arximed qüvvəsinə görə. Hansının Arximed qüvvəsi böyük olsa, gərilmə qüvvəsi də böyük olacaq. Arximed qüvvəsini də tapırıq axı J-Rho, maye, V cisimdən. Deməli, F Arximed 1 böyükdür F Arximed 2-dən. Deməli, T1 də böyük olacaq T2-dən. İkincisi,
Mənə M-ləri fərqli verir, V-ləri bərabər verir. Deyir, V-lər bərabərdir. M1 tutaq ki, böyükdür M2-dən. Ola bilər M2 böyük olsun M1-dən. Mən prosto belə şərt qoyuram. Bilirsiniz ki, həcmlər bərabərdirsə, deməli, Arximed qüvvələri bərabərdir. Deməli, mən bu dəfə Arximed qüvvəsinə görə yox, ağırlıq qüvvəsinə görə baxacağım. Ağırlıq qüvvəsi də burada çıxılan da axı. Deməli, nə qədər kiçik olarsa, o qədər gəlmə qüvvəsi böyük olacaq. Və mən görəm ki, ağırlıq qüvvəsi 1-də böyükdür. Çünki ağırlıq qüvvəsini MC ilə tapırıq. M ilə düz olur. Və ona görə də belə çıxır ki, T1 kiçik olacaq T2-dən. Bu da sizə aydındır. Nəhayət sonuncu bir şey də deyim. Yadıma düşdüyücə deyirəm. Sonra deməyin ki, müəllimə deməlidir. Qalmayasınız belə. Deməli, bir neçə şərtdə Arximed qüvvəsini müqayisə eləməyə öyrənmək lazımdır. Birinci hansıdır? Məsəl üçün, mənə deyir ki, cisim batıb. Və mənə nəyi verib? Batıb bu cisimlər, mənə bu cisimlər batıblar. Bax, buradadırlar, ya dibindədirlər, ya haradadırlarsa, bax, batıb buradadırlar. Bunun həcmi V1, bunun həcmi V2, bunun kütləsi M1, bunun kütləsi M2. Batıb deyəndə Arximed qüvvəsini neylə hesablamaq olar? Arximed qüvvəsini batıb deyəndə hesablayırlar J, R, maye və cisimlə. Onda Arximed qüvvəsini də müqayisə edirlər həcmlərə görə. Dahi kütlələrdən istifadə eləmirsiniz. Onlar bizə kütlələrini də verirlər. Yazır 2M, M1 bərabər 2M, M2 bərabər tutaq 2M. Çaşdırmaq üçün. Amma siz artıq kütlələrə baxmışsınız, ancaq nəyə baxacaqsınız? Həcmlərə. Keçirik, deməli, nəyə? Tutaq ki, deyir mənə ki, üzür. Səthində üzür. Yenə də V1 verib mənə, V2 verib mənə, M1 verib mənə, M2 verib mənə. Özdə V1 cismin həcmidir. Ha, daha batan hissəsini dörd, bütün verib, bax bunu mənə. Onda üzür sözünü, səthində üzür sözünü eşidəndə biz MJ ilə, bəli, Arximed qüvvəsini hesablayacağıq MJ ilə. Deməli, Arximed qüvvəsini də nisbətini tapacağıq nə ilə? M-lərlə, M1-in M2-yə nisbəti ilə. Üçüncü hal çox maraqlı haldır. Yəni, orada içində üzür. Həm batıb, həm də içində üzür. Artıq fərq eləmir. Artıq fərq eləmir. Həm Arximed qüvvəsini J, R, maye, V cisimlə də hesablaya bilərsiniz. Həm də, həm batı baxın, batı V cisimlə də hesablaya bilirsiniz. Həm də M, J ilə də hesablaya bilirsiniz. Onda Arximed qüvvəsinin nisbəti həm M-lərə görə hesablanır, eyni qiymət olacaq onsuz da. Həm də V-lərə görə hesablanır, yenə də eyni qiymət. Mümkündür ki, ayrı-ayrı qiymətlər alınsın. Bax belə, bu da bu. Dərsimiz bu qədər. Uğurlar sizə.